Kərbəlayə əsr təsua çatıb şimri ləin Dövrəsin etmiş ihatə şəxs-i cahil 6000 Çoxları əhl-i dua, əhl-i səna, pinəcəbin Belə fikr etmə Hüseyni ayrı ümmət öldürüb Əhl-i təsbih o dua, əhl-i ibadət öldürüb Görcəğin şimrin sipahin soğuta gəldi təblilər Al-i taha didə giriyan qərq-i şadi əhl-i şər Bir nəfər alsa əgər o qom-i cahildən xəbər Şadlığa bais nədür? Nə söyləyirsiniz? Bir söyləyin biz də biləx Səslənərlər gəlmiş ux əslin imamin öldürək Beylə ərabin gələk şəxsiyyəti hərrac ola Kufilər tək çoxları bir lüqmiyə möhtac ola İstir öldürsün həqi ta azimin mi'rac ola Baxməyün aləmdə siz pinə cəbin zahidlərə Ərşin əhli lənət eylür bi əməl tacidlərə Ərşin əhli lənət eylür bi əməl tacidlərə Birin deyək da hafiz-i Qur'an edib çimredəni Əhli sənə Hüseynin başını kəsəndə qurbətən illəllah deyib kəsir Hafiz-i Qur'an idi şimridəni Əhl-i sənə zirələb zikr eyliyərdi Həmd o təsbih o Dua malinin xümsün verərdi ilbə ilbi iddia Amma bunu qocalar və tərbilər Bu məsəl ibrət dərəxtin qəlb-i aləmdə əkər Zatina pak olsa hər kəs zatina ətmən Çatcağın kərbəlayə səslədi ey qom üçün, İnçənin bərma bəfərmudu əmir əl-müminin, Qətli am olsun bu səhrada gələk əhl-i bərin, Məsd-i layə gəl olun, kibri ilə qəlbiz doldurun, Kovsar olun, əlqəm üstündə ləbət çağıracaq. Vermiş idi İbn-i Mərcanə neçə namə ona Əvvəlində tez-tez oxuyam ki, səccətdən sonra istifadə edək Vermiş idi İbn-i Mərcanə neçə namə ona Əvvəlində yazmış idi ey sipahi bi həya Qoymayın Ali Əlidən bir nəfər zində qala Zində cərqasa olar Ali Üməyyə xar olar Zadiyə zəhra yətər aləmə salar olar Namənin əmma biri bir naməyə həssas idi Naməni düzdür yazan sərdəstəyə Xənnas idi mətləindən xətməcə Etdi o namə hər hansı ləşkəri küfrü ziyad Qoy deyim yazmış nələr məktub ilə İbni Ziyad Neçə dəfə namə getdi gəldi üləma məhzərdi Mənim də biraz savadım azdı bağışlayız 5 dəfə deyirəm biri deyər 6 dəfədir bağışlayız Neçə dəfə namə getdi gəldi hey dedilər ki 50 nəfər də ayrıldı 40 nəfər də ayrıldı Hər namənin cavabında yazdı Əbəlfəz də ayrıldı Axır dedilər baba biz 30 min nəfər ox az yazan 30 mindir da Tazışara deyər 30 min 50 min 100 min 200 min yarım milyon hududunda edən var iddəni təxmin Hələ biz azı tutuyoruq 30 min nəfər 30 min nəfər oxu, bir nəfər nağ ayıracaq. Halıza baxın. Biliyəm, ha, Məsud Bətər oxu, hep yorulursunuz, vəli. İnşallah bizdə şərməndə olmalıq. Namiyə bax. Deydi, çox fərəhlənməyiz. Hal eşkər üzə ta Hüseyn ilə nə qədri var əbəlfəzli dəlir? Fət kimləndi olanməz bir nəfər bundan xəbir. Ta Hüseyn ilə nə qədri var əbəlfəzli dəlir? Fət kimləndi olanməz bir nəfər bundan xəbir. Çün Əlinin məktəbindən dərs alıb o şərcəşir O cəvanın təlhəti dünyanı məxmur eyliyər Cəbbaha ki məhl-i beytə gözlərin kur eyliyər